Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Eldar Əzizovun ailəsində məxsus ilk şirkət Həli Nizami rayon icra hakimiyyətinin başçısı olarkən yaradılmışdı. Xanımın Ərgiz Xeyrulla qızı Əzizovanın iştirakı ilə qurulan Xəzər firması 2002-ci ildə təsis olunub. Sonraki illərdə Zebra ID, Günəş 2, Olimp 5, Green Tour, Greenfin Food Beverage və Green Trade MMC təsis olunub. Green Tour şirkəti 2012-ci ildə Mədəniyyət və Turizm Nazirliyində turizm fəaliyyəti göstərmək üçün xüsusi razılıq alıb. Adı çəkilən digər şirkətlərin biznes fəaliyyəti isə açıq mənbələrdə məlumat yoxdur. Xəzər firması ilə Olimp 5 MMC-nin hüquqi ünvanı Eldar Əzizovun qeydiyyatda olduğu ünvanla Bakı şəhəri Yusif Məmmədəliyev küçəsi Ev19 ünvanı ilə uyğun gəlir. Dövlət reyestri məlumatlarına görə Olimp 5 şirkətinin direktoru Coşqun Adiloğlu Cəbrayılovdur. Eldar Əzizov 2018-ci ildə Bakı Şəhər İcra Hakimiyyətinə başçı təyin alınandan sonra Coşqun Cəbrayılovu özünə köməkçi vəzifəsinə gətirib. Bundan öncə onlar Səbaylı rayon İcra Hakimiyyətində də işləyirdilər. Biri başçı, digəri isə ərazi idarəetmə orqanları ilə iş şöbəsinin müdiri idi. Eldar Əzizovun oğlu Şamil Əzizovun 25 yaşındaykən həm təsisçi olduğu Günəş MMC-nin dövlət qeydiyyatına alındığı ünvanda Azeri Supply Company Ltd. MMC-də var. Dövlət satın almaları reyestrində bu şirkətin ASTV-yə 230.985 manat dəyərində video kamera akkumulyatorlarının, Heydər Əliyev mərkəzinə isə 14.885 manatlıq gül dəstlərinin, səbətlərin, kompozisiyalarının və kreativ şam ağaclarının satıldığı qeyd olunub. İş adamı Şamil Əzizov koronavirusa qarşı mübarizə fonduna da 3.000 manat köçürüb. Onun həyat yoldaşı Banuçay Əzizov isə Səbail rayonunda yerləşən 157 nömrəli uşaq bağçasının müdiridir. Sabiq Mədəniyyət Naziri Əbülfəz Qarayev və Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyev Azərbaycandan külli miqdarda pulu Böyük Britaniyaya çıxarıb. Böyük Britaniyanın Milli Cinayət Agentliyi bu vəsaitlərin oğurluq olmasından şübhələndiyi üçün Azərbaycan hökumətinə sorğu verib. Məsələ ilə bağlı Britaniyanın Evening Standard qəzet araşdırma aparıb. Qəzetin yazdığına görə hazırda məhkəmə subyekti olan korrupsiya hadisəsi Azərbaycanın keçmiş Mədəniyyət Naziri Əbülfəz Qarayev və onun oğurluq vəsaitlərini idarə edən həyat yoldaşına etdi. Eyni məzmunlu araşdırma Dövlət Sərhəd Xidmətinin rəisi və onun həyat yoldaşı haqqında da başlayıb. Görünən odur ki, hər iki şəxsin bu qanunsuz əməllərindən ölkə rəhbərliyi xəbər tutduğundan onların qələmini sındırıb. Azərbaycan hökuməti isə öz növbəsində Britaniyaya çıxarılan vəsaitlərin büdcəyə qaytarılması üçün çalışır. Azərbaycan Cumhuriyyətinin süqutundan sonra 11-ci Qızıl Ordu hissələrinin quldur hərəkətləri, sovetləşmə prosesində cəlb olunmuş ordu hissələrində etnik ermənilərin çoxluğu Azərbaycan türkləri arasında qırğınların miqyasını artırıb və bu daha haqlı olaraq kəskin mübarizə və etiraz dalğaları ilə müşahidə olunub. Üsyana rəhbərliyi Azərbaycan Cumhuriyyətinin hərbiçiləri edib. Üsyana başçılığı isə Məhəmməd Mirzə Qacar, Cavad bəy Şıxlinski, Temur bəy Novruzov və Cahangir bəy Kazım bəy ilə ediblər. Azərbaycan mühacirə Hücrətinin görkəmli nümayəndəsi bəstəkar Üzeyir Hacıbəylinin qardaşı Ceyhun Hacıbəyli isə 1952-ci ildə nəşr edilmiş Azərbaycan jurnalında Gəncə Üsyanı haqqında belə yazırdı. Gəncə Üsyanı millətimizin şərəf və namusunun yenidən kəsbi, etibarı qazandığı bir dastandır. Gəncədə may ayında tökülən türk qanı 27 aprel hadisəsi hərəkatında millətimizə atılan ləkəni silib götürdü. Üsyan isə mayın 31-də xüsusi amansızlıqla yatırıldı. Tədqiqatçılara görə bir həftə ərzində hər iki tərəfdən ümumilik təxminən 20 min nəfər adam öldü. Minlərlə Gəncəli ana yurdundan köçməyə məcbur qaldı. Əgər 1916-1917-ci illərdə Gəncədə 60.291 nəfər əhali var idisə, 1923-cü ildə bu rəqəm 38.880 nəfərə də azaldı. Şəhəri tərk etmək imkanları olmayan üsyançılar, habelə dinc əhali, mühasirəyə alınaraq kütləvi şəkildə güllələndi. Üsyan yatırıldıqdan sonra general-mayor Məhəmməd Mirzə Qacar, qaçaq qəmbər, hüquqşünas İsmail Xan Ziyad Xan
Qurbanov, ədəbiyyatçı Firudun bəy Köçərli, mühəndis Abuzər bəy Rızayev və müəllim Mirzə Abbas Abbaszadə kimi şəxsiyyətlərlə yanaşı Azərbaycan ordusunun 12 generalı, 27 polkovnik və podpolkovniki, 46 kapitan və 267 digər hərbi qulluqçusu bolşeviklər tərəfindən güllələndi. Azərbaycan Cumhuriyyətinin banilərindən olan Məmməd Əmin Rəsulzadə isə Gəncə üsyanından belə bəhs edirdi. Bu üsyan ibtidai Gəncədə başladı. Çarizmin qəddar generalı Knyaz Sisyanova parça-parça doğranıncaya qədər müqavimət göstərən Cavad xanın şəhəri bu dəfə də kəndisini göstərdi. Millətin təhammül edəmədiyi təcavüzlərə qarşı üsyankar ruhu ilə köpürdü. Burada daha silahlarını təslim etməmiş bulunan Azərbaycan əskərləri üsyanın kökünü təşkil etdilər. Gəncə üsyanı ölkə boyu zəncirvari şəkildə ayaqlanmalara səbəb olub. Sonradan Tərtər, Lənkəran, Qarabağ, Zaqatala, Quba və digər bölgələrdə müxtəlif üsyanlar baş tutsa da 1924-cü ilə qədər heç bir üsyan Gəncə üsyanı qədər böyük olmayıb. Tibb ərazi bölmələrini idarə etmə birliyi Şamaxı rayon icra hakimiyyətinin əməkdaşlarının COVID-19 infeksiyasına yoluxması ilə bağlı yayılan məlumatlara münasibət bildirdi. Belə ki, Şamaxı rayon icra hakimiyyəti əməkdaşları COVID-19 infeksiyasının qarşısının alınması tədbirləri çərçivəsində profilaktik qaydada testdən keçirilib. Testin nəticəsinə əsasən analiz bir nəfərdə müsbət çıxıb və virus aşkarlanan şəxs xüsusi rejimli xəstəxanaya yerləşdirilib. Xəstə ilə yaxın təmasda olan şəxslər, o cümlədən Şamaxı rayon icra hakimiyyətinin başçısı və icra hakimiyyətinin əməkdaşları hazırda özünü izolyasiya qaydalarına uyğun olaraq karantindədir. Rayonun icra hakimiyyətindən verilən məlumata görə digər əməkdaşlar Nazirlər Kabineti yanında operativ qərargahın müəyyən etdiyi qaydalara uyğun olaraq sosial izolyasiya rejimində əsasən onlayn şəkildə işlərini davam etdirirlər. Hakim Elmar Rəhimovun sədrliyi ilə keçirilən prosesdə Cahangir Hacıyevin anket məlumatları və apellyasiya şikayətinin dəlilləri araşdırılıb. Məhkəmə baxışı iyunun 8-nə təyin edilib. Xatırladaq ki, bir müddət əvvəl Azərbaycan Beynəlxalq Bankının sabiq rəhbəri Cahangir Hacıyev cinayət məcəlləsinə edilən dəyişikliklərlə bağlı cəzasının azaldılmasına dair Qaradağ rayon məhkəməsinə ərizə ilə müraciət edib. Məhkəmə onun ərizəsini təmin etməyib. Qərarla razılaşmayan Cahangir Hacıyev Qaradağ rayon məhkəməsinin qərarından apellyasiya şikayəti verib. Qeyd edək ki, Cahangir Hacıyev mənimsəmə və israf etmə, cinayət yolu ilə əldə edilmiş pul vəsaitlərini və ya digər əmlakı leqallaşdırma, vergidən yayınma, vəzifə səlahiyyətlərini aşma və digər əməlləri törətməkdə təqsirli bilinib. Rəsmi məlumata əsasən aparılmış istintaqla 2001-2015-ci illərdə Azərbaycan Beynəlxalq Bankı Açıq Sahibdar Cəmiyyətinin idarə heyətinin sədri vəzifəsində işləmiş Cahangir Hacıyevin göstərişləri əsasında ayrı-ayrı ölkələrdə yaradılmış hüquqi şəxs real dəyəri olmayan sadə veksellərin alqı-satqısına dair 3,4 milyard ABŞ dolları və 987 milyon avro məbləğində müqavilələr bağlanaraq qanunsuz veksel əməliyyatlarının aparılmasına dair əsaslı şübhələr müəyyən edilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Cahangir Hacıyev əvvəlki cəzası toplanmaqla qəti olaraq 16 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Bakı Apellyasiya Məhkəməsində onun cəzası 3 ay azaldılıb və barəsində qəti olaraq 16 il 3 ay azadlıqdan məhrum etmə cəzası saxlanılıb. D18 Hərəkatı İdarə Heyətinin sədri Ruslan İzzətli bugün hərbi xidmətə göndərilib. Bu barədə isə Ruslan İzzətlinin Facebook səhifəsində yazılıb. Qanuna görə o, bir il müddətində həqiqi hərbi xidmət keçəcək. Qeyd edək ki, Ruslan İzzətlinin 31 yaşı var və indiyə qədər həqiqi hərbi xidmət keçməyib. D18 hərəkatının idarə heyəti Ruslan İzzətlinin hərbi xidmətə getməsi ilə əlaqədar qərar qəbul edib. Qərara əsasən 25 may 2020-ci il tarixindən idarə heyətinin üzvü Samir Ağayeva sədr əvəzi seçilib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.